Ümumilikdə ermənilərin işğal dövründə ərazilərimizdə törətdiyi əməllərə bir ad vermək olur. Vəhşilik insanlıqdan kənar davranış. Vəhşi düşmən Ağdamı elə bir vəziyyətə salıb ki, sözlə ifadə etmək mümkün deyil. Ağdama səfər edən əməkdaşlarımız erməni vandalizmindən reportaj hazırlayıb izləyək. Bura məşhur imarətdir. O imarət ki, burada Pənah Əli xan yaşayıb. O imarət ki, Ağdamlılar bir vaxtlar burada toy bayram ediblər. O imarət ki, ermənilər işğaldan sonra buranı da viran qoyublar. Bura isə imarət stadionudur. Bu stadionda bir vaxtlar Pənah Əli xan öz Qarabağ cins atlarını nümayiş etdirib. Burada isə tribun olub. Məhz bu tribunada izləyicilər əyləşərək həmin burada sərgilənən Qarabağ atlarını izləyiblər. Gözəl, mənzərəli, bir vaxtlar ən çox inkişaf edən rayonlarımızdan olan Ağdamdan əsər alamət qalmayıb. Salamat qalan bina Şahbulaq qalasıdır ki, onu da ermənilər işğal dövründə restoran kimi istifadə ediblər. Bu ərazilərdə də müvafiq monitoring qapanmışıq. Bildiyiniz kimi, işğal dövrü Ağdam rayonunun müəyyən bir hissəsini əhatə etmişdir və həmin 135 abidədən 75-i məhz işğal ərazisi altında olan Ağdam rayonunun ərazisinə təsadüf etmişdir. Onların həm ilkin inventarlaşdırılması, eləcə də mühafizəsi ilə bağlı tədbirlərin keçirilməsi üçün müvafiq deməli təhlillər aparılmışdır. ...1983-cü ildə ilk ziyarətçilərini qəbul edən Ağdam Çörək Muzeyində işğaldan öncə 2800-ə yaxın eksponat nümayiş olunub. 1980-ci ildə Ağdamda keçirilən Xarı Bülbül Festivalı da məhz bu muzeyə ziyarətlə başlayıb. Təəssüf ki, 1-ci Qarabağ müharibəsi zamanı Ermənistanın hücumu nəticəsində bu muzeyə mərmi düşüb və 1500-dən çox eksponat yanaraq məhv olub. İşğaldan azad edilən Ağdam demək olar ki, sıfırdan qurulur. Tezliklə bütün işğaldan azad edilən şəhərlərimiz kimi Ağdamda yenidən dirçələcək. Biz Qarabağa qayıdırıq. Şəlalə Ağaşirinova, Əjdər İbrahimov, ATV Xəbər, Ağdam.